Мы же об этом говорили, что единственная цель и задача. Брюссель heç vaxt Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasında maraqlı olmayıb. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi brifinqdə deyib. Onun sözlərinə görə Qərbin əsas məqsədi və vəzifəsi Ermənistanla Azərbaycan arasında münasibətlərin nizamlanması və normallaşdırılması deyil. Bundan anti-Rusiya mövqeyi tutmağa cəhd edilir. Bunun regionda uzun müddətli böhranın həlli ilə heç bir əlaqəsi yoxdur. Çox güman ki, bu yeni anti-Rusiya mövqeyi tutmaq, ölkəmizə yaxın bir yerdə bu mövqedə möhkəmlənmək və Rusiyanın iştirakı ilə əldə edilən müsbət, konstruktiv və effektiv məsələlərin həyata keçirilməsinə mane olmaq istəyi ilə bağlıdır. Maria Zaxarova belə deyib. При посредничестве Российской Федерации.